Əsrimizin qardaşlar ən böyük iki alimi. Əsrimizin Şeyxül İslamı yer üzərində İslamı bilən 5 nəfərdən ikisi öz zamanlarında Şeyx İbn Baz rahimehullah və Şeyx Albani. Allah onların hər ikisinə və bütün alimlərimizə rəhmət etsin. Sağ olanları da qorusun. Onların görüşü olur. Şeyx İbn Baz rahimehullah deyir ki, gözləri görmədiyi üçün maşın sürənlər deyir ki, eşitmişəm Albani gəlib, məni onun yanına apar. Bunlar qapıdan çıxmaq istədikdə, Şeyx Albani qapıda da artıq. Şeyx İbn Bazı ziyarətə gəlir, görüşməyə gəlir. Sən məni qabaqladın deyir. Bunlar otururlar. Sən bu məclisin gözəlliyini təsəvvür edə bilərsən. Tövhid, əqidə, hədis, sahabə, adam, təsəvvür elə Şeyx Albani, Şeyx İbn Baz, saçların onların içində ağardı. Abu Bəkir ilə Ömər ilə ağardı. Əli ilə Osman ilə, Talha ilə Zübeyr ilə ağardı. Onlar Osman ilə, Mansur ilə, Bəhram ilə oturdurmayırlar. Onlar arada görürlər onları. Onlar kitabxananın, kitabın tozlarını da orada qocalırlar. Həyatlarını orada keçirdirlər. Bugünün bir cahili onlar bilmir deyir, mən bilirəm. Axmaq. Bax qardaş, bunlar görüşürlər, nəsiyyət edirlər. Məclisin gözəlliyini sən təsəvvür elə və edə bilməzsən, əgər orada olmasın. Mümkün deyil, nəsiyyət edəsən. Sonda durmaq istəyirlər. Şeyx Albani qalxanda, Şeyx İbn Baz, Allah ona rəhmət etsin, qolundan tutur. Deyir ki, mənə nəsiyyət etmədən mi durmaq istədin? Sən nə təsəvvür etsən, onların məclisi nə məclisiydi? İmam və Taqva məclisi. Lakin sonda nəsiyyət istəyir. Şeyx İbn Baz rahmetullah bilsə mi nə deyir? Allahdan qorx. İttəqillah. Allahdan qorx. Çünki hər bir işin başı budur. Hər bir işin başı budur. Əlvi atanda görə Allah üçün mü atırsan? Dilvi dəbərdəndə görə Allah üçün mü dəbərdirsən? Gözü baxanda görə Allah üçün mü baxırsan? Vallahi sən necə baxırsan bax. Sən öndə nə düşünürsən düşün. Ya'lamu xainatal a'yun. Allah xain gözləri də bilir. Xain baxışları da bilir. Və mə tuhfis sudur. Sinələrdə gizli olan da bilir. Elə bilməşib sən bilmədin, o bilmədi. Allah bilir, narahat olma. Yevme tubles sarayir. Heç kim qalmayacaq. Hamı gedəcək açılmış kapıda. Lakin Allah o gün üçün dedi ki, yevme tubles sarayir. O gün bütün sirlər açılacaq. Ortaya qoyulacaq. Sən kimliyi dartma yenə. Allah ortaya qoyacaq hər şey. Şeyx Albani deyir ki, Allahdan qor. Sonra deyir ki, Şeyx Albani deyir ki, məndən nəsiyyəti aldın. Elə bildin ki, mən səndən almayacağım. Eynisindən mənə də elə. Qaytar borcumu. Adamlar bilirsən mi hansı borcu istəyirdi? Nəsiyyət, fitnə yox. O mənə belə edir, mən ona 5-ini eləyəcəm. O mənə söz deyir, mən 15-ini deyəcəm. Belə eləməyəm. Qaytar. Nəyi qaytar? Deyir ki, eyni nəsiyyəti et mənə. Mənə nəsiyyət elə. Səndə nəsiyyət istəyir. Şeyx İbn Baz rahmetullah bilsə bilərmi? İttəqillah. Allahdan var. Vallahi bu hər şeyin başıdır. Bitti. Biznes bitti. Xitəmuhu misk. Sonluğu görürsən mi nə gözəlidir? Hətirlidir. Vallahi həyatı elə qur. Vallahi qur. Bilmirsən hansı axırıncı göz qırpımı olacaq. Hansı axırıncı nəfəs olacaq. Hansı axırıncı qəlb döyüşü olacaq. Bilmirsən. Neçələrini gördün ki, halallıq ala bilmədən, danışmadan, küslü olaraq getdi. Neçəsini gördün? Kimsə bilirmi kiminsə, kimin üzərində nə qədər haqqı var idi getdi? Bugün sən utanırsan, gedib halallıq almağa utanıram. Məsə Allahdan utanmayasın, qarşına çıxanda, səndən soruşanda, suallara cavab verə bilən deyilsən. Səndən soruşulacaq, soruşulacaqsa o suallara cavab lazım. O suallara cavab lazımdır.